Mən bəhaməm. Mən kəvəyim mən açmırdan, isə bəyənmədim. Özün biləsən. Bəyənmədim nədir öz deyə? Mənim promoy zəhləm getdi. Nə var, yığırlar o qədər adamı zala, ləhcədən zaddan da basırlar. Camat da pul verib gəlir, deyə nə olsa güləcəklər də. Mənim kimi istedad yuqarı qalıb burada. Mənə çıxartsaydılar oraya, Zastlikovu ağladardım. Mən buradayım, gəlin qapını açın. Deyin ki, Vüqar, biz çıxart səhnə. Mən sənin şəxsi fikirlə hörmətdən yanaşıram. Bəyənmək də, bəyənmək bu sənin tam şəxsi fikrindir. Maslikov, Zastlikov yox. Sən adam dilində başa düşmürsən. Mən sənə baş salacağım, sən ayət yaratacaq. Aç kimi çıxardım, təzə olmuşam. Adam olma, başa sal!